Bugün evə gəldim, gör nələr oldu. Gördüm stol üstə dəvətnamə var. Götürdüm görüm ki, kimindir bu toy. Adını görəndə dünyam oldu dar. Gözümdən sel kimi süzüldü yaşlar. Bir anlıq inana bilmədim buna. Mənim üçün əl çatmaz olan bu sevgi, sən demə ömürlüyü çatarmış sana. Mən sənin toyuna denə cür gəlim, bağışla mən ora gələ bilmərəm. Hər kəs sağlıq deyib güləndə mən də onlara qoşulub gülə bilmərəm. Gəlinlik libası və gözəlliyin şadlıq sarayını işıqlandırar. Hər kəsə sevinclə baxan gözlərin həmin gün inan ki, məni yandırar. Həmin şadlıq evi dar gələr mənə. Səni özgəsi ilə gördüyüm o an, məni gözü yaşlı görsələr əgər, səndən soruşmazlar kimdir ağlayan. Bunun cavabında nə söyləyərsən, deyərsən tanıya bilmədim onu. Mən bunu bilirəm, belə desən də, gözündə kədərlə deyərsən bunu. Bütün dediklərim olmasın deyə, həmin gün toyuna gəlməyəcəm mən. Amma ürəyimdə bircə arzu var. Bir ömür xoşbəxtlik içində olsan.